Vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. 3 sot torpaq sahəsində möhtəşəm bir 4 otaqlı evimizin təqdimatındayım. Bu gün satışda olan 3 otaqların içində ən gözəli, ən idealı deyərdim ki, ona görə həm tikintisi, həm təmiri, yerləşmə yeri və torpaq sahəsi münasibdir. 3 sotda 6 saylı məktəbin tam yaxınlığında Abşeron rayonu Masazır qəsəbəsində şəxsi bir tikili evimizin təqdimatındayım. Həyətyanı sahəsinə rahat şəkildə 3 maşın daxil olur. Belə bir torpaq sahəsi də saxlanılıb. Həyətinin sanitar qovşağına kimi hər birisi işlənilib hazır şəkildədir. Evin yan tərəfinə, arxa tərəfinə rahat şəkildə keçmək olur. 4 dövrəmə qoşa daşdan inşa olunub. Evin ön hissəsində belə bir terası da var, hörmətli izləyicilərimiz. Həm mətbəxdən, həm də ümumi girişdən çıxışı var. Bölgü dəhliz vasitəsilə aparılır. Ora girişdə sağda, üstdən solda dekorativ güzgüdən istifadə olunub. 1, 2, 3 yataq otağı yanaşı şəkildə, qonaq otağı, mətbəx və sanitar qovşağı, hamam otağı ayrı-ayrı yerləşir. İlk öncə mətbəxi göstərim sizə. Baxın mətbəxinə, geniş mətbəxi var. Dəyərli izləyicilərimiz, evimiz təklif olunan qiymət 148 min manatdır. Real müştərilərdən gözəl endirimimiz olacaq. Bizim səhifədən gələn müştərilərə xüsusi endirim olunacaq. Çır-çıraqlarına kimi hər birisi bəzədilir. 148 min statü qiymətli edir, real müştərilərdən qiymətlə razılaşmaq olacaq. Evin kvadratı genişdir. Yəni o 2 mərtəbə 4 otaqlar var, gedib 130-140 min verirsiniz. Bu həmən evlərin kvadratından genişdir. 3 sot torpaq sahəsində qoşa daş, trişan alt hissəsi və döşəmənin alt hissəsi hər birisi izolyasiya olunub. İstiyə, soyuğa davamlı. Burada yerləşir digər yataq otağı. 3 yataq otağını göstərdim. Üstündə yerləşir hamam otağı və sanitar qovşaq. Şəxsi tikilidir, bir daha xatırladıram hörmətli izləyicilərimiz. Əlaqə saxlayın, gəlin bu evə sahib olun. 148 min statlı qiymət Abşeron rayonu Masazır qəsəbəsi 6 saylı məktəbin yaxınlığında 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz.